بسم الله الرحمن الرحيم. اللهم صل على محمد وآل محمد. سلام ورسن إمام حسينه، سلام ورسن علي بن حسينه، سلام ورسن أولاد حسينه، سلام ورسن أصحاب حسينه. وقت نسخير لسن عزيز ودقير لدوصلار سيغل حرمات لسينجلار ببروغرام مزبين حرمين نغماسة دنيان أن مقدس يرنان يعني كربلدان بين حرمين دان إكي حرامن arasından sizin hizmetinizde takdim olunur. Bu programı da takdim eden şair Fadıl Beyatlı Tilafer'den, şebekede konağım Muhammed Salah Düzkürmatı'dan, Tahran'dan konağım İsrafil Kasimi, derim kalem bilemişçe bu gecenin hakkında bugün bu safar ayıydı, safarın birinci günüydü. Bu safarın dahi bilirsiniz Rukiye anamızın şehadatı, Zeyd bin Ali'nin de şehadatıdır. Kalın bilemişçe. Bir şiirim de var isterim, okuyorum size. Allah'tan da isterim kabul etsin cümlemizden. Şiirimin adresi ben Zeynel'im. Tanımayan tanı bizim, Mustafa Murtaza bizim. Mevla görür bizi sizi, Mustafa Murtaza bizi. Bu dünyamız bilin fani, senden evvel gelen hana. Babamdı hakkın kurbanı, Mustafa Murtaza bizi. Oturanlar sözüm dilay, deyin Allah hakkı silay. Ciddimin adında boylay, Mustafa Murtaza Büzük, Mustafa Murtaza Büzük. Beyt-ül Mekdis yanında, Beyt-ül Mekdis yanında tahtı, Beyt-ül Mekdis yanına tahtı, Burakısına göğe baktı. Beyt-ül Mekdis yanına tahtı, Burakısına göğe baktı. Yedi tabak arşa kalktı, Mustafa Murtaza Büzük, Mustafa Murtaza Büzük. Beş vakit namazı kılan, Hakk'ın yolun küfrü silen, Ali doğru hakkınan bilen, Mustafa Murtaza Büzük, Mustafa Murtaza Büzük. Peygamber kızıdı anam, gevledi gözüdü anam, Zehra'dı rüzüdü anam, Mustafa Murtaza Büzük, Mustafa Murtaza Büzük. Kesik başa bakın görün, kimin oğlu kimdi sorun. Kesik başa bakın görün, kimin oğlu kimdi soran, yasını mecliste kurun, Mustafa Murtaza Büzük, Mustafa Murtaza Büzük. Yezid adını yayladı, Hüseyin'den nefsin teyledi. Yezid adını yayladı, Hüseyin'den nefsin teyledi. Hakkın kuludu siledi, Mustafa Murtaza Büzük, Mustafa Murtaza Büzük. Tanımayan tanı bizi, Mustafa Murtaza Büzük. Mevla görür bizi sizi, Mustafa Murtaza Büzük, Mustafa Murtaza Büzük. Yeter oldu yuhudan kalk, elin üzüm doğru gel yak, ziyaretine geleni gör, gözlerin aç yollara bak, yeri Hüseyin adı çağır, elu kalgus sine vaçak, Hüseyin'den irak olursan, pişman olup diyersen ah, pişman olup diyersen ah. Kalın bilemişçe kardeşler, bacılar, Irak'ta olanlar, bize tamaş edenler, İran'da, Azerbaycan'da, Türkiye'de, ister sizi getirek Kerbalı'ya, göresiz ne var ne yok. O bu gecenin dahi
Səfər ayının birinci gününün haqqında görə qardaşı Muhammed nə oxur? Deyirəm, buyur qardaş. Allahumma salli ala Muhammedin ve ali Muhammed. Bismillahirrahmanirrahim. Sallallahu aleyke ya Resulallah. Sallallahu aleyke ve ala ali beytikel mazlumin. Sallallahu aleyke ya ibn Resulillah. Sallallahu aleyke ya seyyidi ve mevla ya Eba Abdillah. Garib ya mazlum ve ya şehid-i Kerbela. Ya leytena kunna ma'akum seyyidi fenafuza fawzan Hicaz kafilesi subhi vakti Şam'a yetişti. Harabaya yetişince çok dolandı, Şam'a yetişti. İmam Zeynül Abidin'den biri sorur, Ya ibn Resulillah, Şam'ın kapısıydan harabanın arasında bir az mesafe var. Nişin kafile sabah Şam'a girdi ta akşam yetirdi harabaya. İmam dedi bizi sabah vakti girittiler Şam'a ama bizi Şam'ın bazarında dolandırıblar. Gelen giden bize bakır. Bizi Yezid'in meclisine aparıblar. Akşam vakti bizi harabaya getirdiler. Peygamber itreti dil heste gezerdi Şam harabi. Yezid ayali salıp perde İhtirama yetişti. Hüseyin ayali hamu deste beste Şam'a gelende gamu ferah eseri cümle hasu ame yetişti. Yezid meclisine eyledi nezar, dedi Zeynep. Hüseyin dolandı başın, ta saf selame yetişti. O meclise şuhada başların getirdiler yekser. Aman o vakti de nevbet esir imame yetişti.
məqam edibdi Hüseyn başı bəzmi Yezidi. Göklərə zinət olan baş eylə məqamə yetişdi. Yezid əlində ağaç, ləblərə edəndə işarə, Səkinə naləsi, aflaki nilfamə yetişdi. Baxardı Zeynəb-i Kubra, o bəzmə həsrət ilə. Dedi Hüseyn, görəsən, mühnətin tamamə yetişdi. Tərəhüm eyləməyiblər, Tərəhüm eyləməyiblər, edəndə ayət ilavət, cəfa uzulm o dəm rəsidül kəramə yetişdi. Alıb Zeynəbin taqatı sabrın o təzə musibət, Ücəldi naləsi, əflakidə qəmamə yetişdi. Yazırlar bir səfərdə, Usaray-ı Kərbəla, bənat-ı Rəsulillah, Şamə daxil oldular. İmam Zeynül Abidin deyir, Bizi gətirdilər, Yezidin qasrının qapısı ögündə üç səət durudublar. Yezidin qasrı bəzənsin, məclisi qurulsun. Amma nə nəvəylə, Usaray-ı Kərbəlanı Yezidin məclisinə girdiblər. İmam deyir, əllərimizi bağladılar ipdən. İmam deyir, boynumu ip bağladılar, bir ücü boynumdadır, bir ücü əmmamın boynumdadır. Ey imam-ı zaman, keşkə dilim lal olaydı. İmam deyir, ipin bir ücü boynuma bağlanıb, bir ücü əmmamın boynundadır, qalan arvad uşaqların boynundadır. Əllərimiz bağlı, bizi bu hal ilə Yezidin məclisinə apardılar. İmam deyir, hansı birimiz yeri məqdə təxir olanda onu vurardılar. Ay, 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 ay. Girəndələr Yezidin məclisinə. Ona görə imamdan sorandalar, Yəbnə Rəsulillah, hansı musibət sizə? Çox zəhmət idi, çox çətin idi. İmam üç dəfə deyir, əşşam, əşşam, əşşam. Girəndələr Yezidin məclisinə o hali ilə. İmam Yezidi müxatəbə edib, dedi, indi Rəsulallah, cəddimiz Rəsulallah bizi bu halətdə görsə, ona nə cavab verəsən, nə deyəsən? Deyir Yezid lə'in imamın o mübarək başını Qanşarına bir teşt içində qoyub Amma deyir Yezidin əlində bir xeyzaran İmamın başına şəmatət edir. Şəmatət ilə əlindəki xəyzaranla imamın o dudaqlarına vuruyor. Eyvah, veylah, vah, Hüseynə, ya, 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 ya.
Amma bu haləti İmam Səccad görür, xanım Zeynəb görür, qalan bənat-ı Rəsulillah bu haləti görürlər. Cigərləri dağlandı, xanım Zeynəb bu haləti görüncə səsləndi. Ya Hüseyna, ya Həbibə Rəsulillah, يا ابن مكة ومنى يا ابن فاطمة الزهراء سيدة النساء ويا ابن بنت المصطفى أما خانم زينة باباس علين شجاعة Alan Zeynəb, bu qədər musibət başına gəldi, əzizlər öldü. Şamın yolunda o qədər mihnət çəkib. Amma o musibətə görə xanım Zeynəb salabətlə durub. O zalımın ögündə bir xutba oxuyub, Yezidin ərşini zəlzələ edib. O xutbanın cümləsindən Yezidə səsləndi, Fəkid keydək, vəsə səyək, və nasib cəhdək, fəvallah, la təmhu dikrana, və la tümitu vəhyana. Ya Yezid, hər nə qədər cühd edisən eylə, hər nə edisən eylə, fəvallah, bizim dikrimizi məhv eyləyə bilməsə, Xanım Zeynəbin sözü yerində gəlib. Göysən ta indiyə qədər Bəni Umeyyə, Bəni Umeyyənin əhfadı hər nə qədər istədilər Muhammed və Ali Muhammedin zikrini məhv etsinlər, amma edə bilmədilər. Əhl-i beyti müharibə ediblər, şiələri müharibə ediblər, İmam Hüseynin məcalisini, ziyarəsini müharibə ediblər, amma edə bilmədilər. O da xanım Zeynəb o sözünü belə durdu, bütün salabətlə o zalımların ögündə dedi. Ey aziz, mühtərəm, Şəbəkəyi Zəhra aleyhissəlamı görənlər, Bərnaməyi Beynəl Həramin nəğməsini tamaşa edənlər, Ey şiələr, ey mühiblər, bu gecə Xanım Zeynəb, İmam Səccad, qalan bənat-ı Rəsulillah bu gecəni Şamın xarabasında yatıblar. Amma nə halətdə idilər, nə musibətdə idilər. Çağır dost əqribani, Çağır dost əqribanı, görsün Şam Kərbəlanı. Fələk qismət eylədi, daldasız xarabanı, daldasız xarabanı. Lə həvlə və lə quvvətə illə billahil aliyyil azim. وسيعلم الذين ظلموا آل محمد أي منقلب ينقلبون والعاقبة للمتقين الله razı olsun seninle kardeşim. Allah kabul etsin. Bize tamaş edenler Irak'ta, İran'da, Azerbaycan'da, Türkiye'de kardeşler, bacılar, Allah razı olsun cümlemizden. Görek kardeşim Kasım'ı Begican'ın hakkında ne okur bize? Diyorum kardeş, buyur kardeş Kasım'ı.
اللهم صل على محمد وعلى محمد. Kardeşim Kasım'ı ilgilendi. İmam Muhammed Bakır'ın kardeşiydi Zeyd bin Ali. Zeyd bin Ali'nin de şehadatı da. Zeyd bin Ali'nin de şehadatı da. Rukiye'deki, Rukiye anamızdaki. Yani ne şekil getirdi özüne baş. Bismillahirrahmanirrahim. Ya Rahman ya Rahim. Sen şadiman Hazreti Ömer Kutlu Şahlar Yazı Öğretmen
çekeyim melun derim şanslara ayı nezlerine soksa şikayet amelyeylere Aile eyvallar ağlar mihrar Adına şahatte Sereba ehteyken Sereba kerama değiştir O melun destur ve bize tamaşa eden kardeş bacılar Irak'ta, Türkiye'de, Azerbaycan'da, İran'da kusurumuza bakmayın. Net zayıftı. Kasım ile kesildi. Kalın bile Mitçe şebekeden konuşuruz inşallah. Ben kardeşim Muhammed Salah. Allah razı olsun Kasım'dan taksir etmedi. Taksir de nettedi. Allah'tan istiyor kabul etsin cümlemizden. Diyem kardeş Muhammed. Nihaya kadar bir acip zamana kaldık. Her kişili bildiğin seyledi git. Muhabbet kapısı bağlandı git. Bize tayin oldu bir neçe kaba. Harmanda ten yoktu elinde yaba. Kötü talip. Gör mü sahab ey baba. Üçüdük birbirinden düzüldü git. Gökden endi üç maya deve her biri benzerdi bir bediraya. Birisi yüklendi, edeple haya, üçüdük bir katara düzüldü git. Mınlar üç melekti, şikli sıfatlı mınları görenin, zayıf olurdu aklı. İkisi boş gitti, birisi de yekülü, üçüdük orasına düzüldü git. Bir sultan abdalım Yahuya Kerim doğrusun selesem üzüller derler. Kuluyun ettiği, heriyle şerri, bir melek defterine yazıldı git. Allah eyvallah. Bir şey yok mu? Sen okumamış bir dediğimiz ki Rukiye anamızı getir, durmadı yıklamaktan getirdiler İmam Hüseyin'in başını ne de getirdiler örtlü. Destemal da örtlü. Biz diyoruz yağlık. Bir kısım diğer mendil. Bir kısım diğer mahrama. Destemal, mendil, yağlık hepsi birdi. Örtlü getirdiler. Dedim ben acım ben yemek istemiyorum. Özü yanında özünü yemek getir. Açtılar başladı baktı babasının kapandı başına. O kapanmakta verdi canını ruhunu. Oku buyur kardeş. İnşallah Allah tesir etsin inşallah yarın gene okur inşallah Hazreti Rukiye. Ve innama ben isterim bir Sine. Sine okuyayım o da lennehu bugün Hazreti Zeynep Şam çok zahmet geldi. Özellikle. Allah kabul etsin kardeş. Selam Hazreti Zeynep Müslüne bir buyur kardeşim. İnşallah. Mən Zeynəbəm musibətlər anası Mən Zeynəbəm soyulmadı qərəsi Mənim adım Rabbil Ə'la əmridi Bu yaralı sinəm dərtlər yeridi Zaman mənə türlü cəfalar verdi Musibətü mihnətü məndə mənası Mən Zeynəbəm musibətlər anası Sinəmin ilk dağı anamın dağı Anam Zəhraydan mən dərtlər ortağı Kanadı durmadan yaramın bağı Sağalmadı məndə ana yarası Mən Zeynəbəm musibətlər anası Kərbəlada getdi mənim Hüseynim Odu başım tacı həm nuru aynim
soldum bir gül təkin həm də əridim. Qəm qəhirə döndü ömrüm safası. Mən Zeynəbəm musibətlər anası. Harda qaldı bilməm mənim kəfilim. Qurudu dudağım, qırıldı belim. Çağırdım Abbasım, bağlandı əlim. Məşrəədə qolsuz gördüm Abbası. Mən Zeynəbəm, musibətlər anası. Ətrəfimi sardı yetim balalar. Şimir qəmçisini dalıma çalar. Çılpaq divələrdə bağlandı əllər. Yetim balaların oldum əmməsi. Mən Zeynəbəm, musibətlər anası. Kərbəlada qoydum bədəni başsız. Qardaşlardan gəldim, döndüm qardaşsız. Köyləri dolandım, qaldım vatansız. Vatan oldu mənə Şam xarabası. Mən Zeynəbəm, mən Zeynəbəm, musibətlər anası. Yəzid məclisi qanatı yaram. Şamın xarabası sağ qoydu haram. Yəzid məclisi qanatı yaram. Şamın xarabası sağ qoydu haram. Məclisdə sögüldü qardaşla babam. Məclisdə sögüldü qardaşla babam. Ruqəyyənin dildə qaldı nəvhəsi. Mən Zeynəbəm, musibətlər anası. Yazılıbdı Zeynəb çəksin hər dərdi. Bu məqamı ona yücə haqq verdi. Zeynəbi zikretmək günah gidərdi. Zeynəbi zikretmək günah gidərdi. Muhibdilər qəbul olsun əzası. Mən Zeynəbəm, musibətlər anası. Mən Zeynəbəm, soyulmadı qərəsi. Mən Zeynəbəm, musibətlər anası. Mən Zeynəbəm, soyulmadı qərəsi. Allah qəbul etsin qardaşım. İnşallah. Cümləmizdən. Qardaşım Qasiminin də bu internetin zəif olmağında bələngəs bu xidmətdə qaxanmadı. Allahdan istiq etməmə yazsın, əcrini qəbul etsin. İnşallah. Allahdan da xistəyir özünü, bizə tamaş eləyənlərin, qismətlərin qar olsun. Gəlsinlə Kərbəliyə, İmam Hüseynin Ərbəiniyyəsinə. Dediğimiz kim? Zeyd bin Ali'dir. Zeyd bin Ali, İmam Məhəmməd Baqırın qardaşıydı. İmam Hüseynin bu savaşında Tafta 73 nəfər şəhid oldu. Amma Zeyd bin Ali'nkində 300 küsur nəfər şəhid oldu. Büyük idi. Bəs bu İmam Masumdu. 12 ayrıdı. Onlar da haqqdaydı. Yəni özünə İmam Məhəmməd Baqır dedi, gedisə qardaş Kamil Şəalara aparma. Dedin iş qardaş haqqda da görür dedi, bəli. Dedi, bəs siz şəhid olursunuz. Göstərdi özünə Abbasiləri dedi, bunlar hükmü alırlarız. Yəni İmam Zeydin xurma ağacına bağladılar cəsədin. Hətta quruyunca cəsədi. Əv geyik iva elədi köskündə. Arvadı dedi, əmə əlifə ədəl fərisi əyyətə rəcəl. Bu atıcı həçə qənər atından. Atıcı həçə qənər atından. Kimsə yoxdur özün əndirs. Haqqı talib eləyən yox idi. Haqqın dostu azdı. İmam Ali deyəndə dost qoymadı, haqq konuşmaq mə dost qoymadı. Qoymadılar, haqiqətən dost qoymadılar. Haqq acıdır. Görək İmam Hüseynin
Ne kadar konuştuk tükenmez özlerin hakkında. Kırkayda yerdim yasıyı kuram, merkade içinde hücceyi görem. Gelirem kapıda ben hadim duram, merkade içinde hücceyi görem. Merkade içinde hücceyi görem. Yerime sayayak istemem seni, yaş yerine gözün koyaksın kana. Hüseyin'in uğruna veririm canı, merkade içinde hücceyi görem. Garibem gurbetlik halını gördüm, sadayı gönülde daimi kurdum. Adayda Hüseyin'im ayağa durdum, merkade içinde hücceyi görem. Çıkart gevli gamin Hüseyin'e ağla, Hüseyin hizmetine gevliyi bağla. Çağır Hüseyin adı rakıbı dağla, merkade içinde hücceyi görem. Başımıza çala gelir sene, yolayızda bakın bu ahan kayna. Şialer yoluyda kıyırlar cayna, merkade içinde hücceyi göre. Yetimler seney oğlu buğbizler, altınlar yerini alıptı yüzler. Kıyamet günleri şafiasız sizler, merkade içinde hücceyi göre. Hakkın kulu gözü gevli ağladı, cümlemizi gurbet ile dağladı. Kardeşler billeri size bağladı, merkade içinde hücceyi görek. Kırkayda yerdim yasıyı kuram, merkade içinde hücceyi görek. Gelirem kapıda ben hadim duram, merkade içinde hücceyi görek. Allah kabul etsin cümlemizden. Bizim okumağımız, o kardeşler bacılarım bize Irak'ta, Türkiye'de, İran'da, Azerbaycan'da tamaşa edenler, Allah kabul etsin gözlerin yaşını. Kurban olum gözleri yaşlarına Allah'tan dileğim isterim özlerini İmam Zaman yoluyla özlerini bura getirsin. İmam Hüseyin'in erbaaniyesine gelsinler. Bizle özleri dua eyleyek, Allah kabul etsin. Belki kalgızır bu kadı bali üstümüzden. Bu yolduk İmam Hüseyin'in yolunu inşallah salmanık. Canımız ruhumuz versek salmanık inşallah bu yolu. Bu yolda kalanık. Gör bir şey varsa kardeşim. Muhammed, ben bir mesele var isterim. Buyur. Madem ki bir kez vaktimiz var. Yani bize deyirler ne şey ağlısız. Bu kadar ağlısız İmam Hüseyin'e. Hemen derim bazı işler var. Yani insan bir kısım haletler geldi Ehl-i Beyt'in başına. Yani elide diyor insanın ağlamağa. Yani erbab-ı makatil yazırlar. Deyirler 11 Muharram'da Ehl-i Beyt'in, İmam Hüseyin'in ehli ayağını bağladılar, kollarını develer üstüne indirdiler. Apardı Kufe'ye, 12 Muharram'da Kufe'ye getirdiler. Bir gün Kufe'de kaldılar. İbn Ziyad, Allah lanet etsin, te'cil etti. Çünkü ne Yezid beklirdi. Bu usara gelsin, başlar gelsin yanına armağan. 13 Muharram'da çıktılar Kufe'den, Şam'a gittiler. Bir seferde getirdiler. Yani böyle hesaba gelse özün. Yani 18 gün, 19 günde Kufe'den Şam'a getirdiler.
Bunu sayanda məsafə çoxdur, 18 gündə, 19 gündə bu əhli ayal, arvad, uşaq yetirsinlər. Və deyir, onlar ki, məmur idilər bu usaranı aparsınlar Şam'a, deyir, əmr gəlmişdi özlərinə, qəsavətdən təamil etsinlər bu arvad uşaqlardan, rəhm etməsinlər özlərinə. Yəni, bundan belə anlırıq, necə gedirlər bunlar yoldan. Bu fətrədə, bu 18 gün, 19 gündə yetirəndələr çox zəhmət idi. Və mən burada bir məsələ var, yəni çox zəhmət gəlir insana. İndi bu haləti yadıya salanda, 40-də inşallah hər kəşində qisməti gəlir, çəkər, görər 40-ni. 40-də İmam Hüseynin məşşaya yolunda yeriyəndə, görürsən, o tutur səni, deyir, gə usu iç, o tutur səni, deyir, gə yemək ye, o tutur səni, deyir, gə ilac verim sənə, o tutur, yorğun sən, gə ayağı əfkəliyim. Burada, yəni, insan bunu düşünəndə deyir, eydi, o vaxt Həzrət Zeynəbi kimsə demədi, gə bir usu verim sənə, kimsə demədi, gə yemək verim sənə. Bizə deyirlər, niçin ağlasın? Ömür boyu ağlasaq da hələ heç bir şey etməmişik haqqlarında. Allah qəbul etsin, qardaşım, səndən, Qasimi qardaşımdan, bizə tamaşa eləyənlərdən, biz dediğimiz kimi nə qədər xizmət eləsək, bu yola özünün verdiğine göre bizimki bir şey dəgil. Deryadan, denizden bir katra dəgil bizim hizmet ettiğimiz. İmam Hüseyin her şeysini verdi bu dini kurmak hatır için. Bu din durmazdı, bu din getmişti. Özleri de Yezid'in ala türruh dedi. Leyti eşyaka bi Bedir'in hazırı. Bedir cenginin hayifin aktarıyla. Tamam. Qardaşım, bir şey olmaz. Biz de dediğimiz kimi vakit hazırda bu programın sonunda da diyelim Allah razı olsun bir de senden, kardeşim Kasimi'den, bize tamaş edenler Irak'ta, Türkiye'de, Azerbaycan'da, İran'da, dünyanın her arasında bize tamaş edenlerden Allah'tan isteriz gözlerin yaşın kabul etsin. İsteriz ki Allah Subhanahu ve Teala'ya imam zamanın yoluyla özlerin getirsin İmam Hüseyin'in erbaniyesine, gelsin ne görsün ne bu ağay, غیر اغلاره دو گرسنه، الله تن استاروخ، حقیقتاً گرسنه گرسنه حقیقه نشیده برده، اکی دیسنه امام حسین من نر عبادت ایلا، بز عبادت ایل مهمیه، سعی کردیم از امام حسین، بز özlerin yolinan الله تانادوخ، شبکه ده تالش چالشان نارن دخیر نه من تشکری لرم سیدن، کارداشلارمن، و پروگرام ده دخ من شاعر فاضل چلی. فاضل بیاتلیت لعفردان، قرداشم محمد صلاح شبکه دوتران، من اردن قرداشم قاسمین دخیر نسیزدن تشکری لرم، دیرم قوچه قالن، الله سمر رادوخ، خدا حافظ.